Yine 11'in en maraqlı simalarından olan Sevin ve Sevinç əkiz bacıları şu biznesə qoşulur. Özü də elə belə yox. S-Twist qrupu kimi. Yine 11'den hələ genç kəs görünmür. Ümumiyyətlə tək ömrü yox. 9, 10, 11 hələ ki görünənlər çox azdır. Bu da bizim üçün çox sevindiricidir ki, yeni ulduz heç bir deyil bitir. Amma ki artıq evdə, artıq ilk klipimizi çəkirik. Əkizlər, şov məhləsinə əli boş yox. Yepyeni kliplə Roza Zərgərliyə həvalə ediblər. Belə ki, şimdə də çox maraqlı sınav etkiləşmişik. Çox maraqlı görüntülər olacaq. Bir idman növünü nümayiş etdirəcəyik. Moto idman növünü. Belə gözəl görüntülərdə istifadə edib dinamik göşürüz. Bəlkə bacıları həm görünüşcə, həm də səs tembrinə görə Röyə bənzədirlər. Hətta əkizdə bir vaxt Röyanın konsertində onun oxşarkində səhnədə yer alıblar. Səs qalınlığı onun üçün hamı yaddaşıdır. Bir də bizim üçün qara, arıq, balaca, sarışıq. Sual birə, köçülü, Röyan kadrolu. Biz gəncik, biz hələ ki yolumuzu seçməmişik hansı yoldan gedək. Yəni ki, hansı janrı tutaq, hansı uslub bizə daha yaxındır, onu seçirik hal-hazırda. Mən başa düşürəm, bizim səsimizin qalınlığından ola bilsin, haradasa səsimiz Röya xanımın səsinə oxşasın. Mən bilmirəm oxşamdır. Sadəcə mən istədiyimdə vaxt var idi, Murad Bozda Tavkanın kadrovkası kimi tanınırdı. Amma bugünkü gündə Murad Boz deyəndə artıq mən düşünürəm ki, Murad Boz yavaş-yavaş Tavkanı saflayır, ucaq yerdir. Hələ də axtarışda olan bacılar indi özlərini axtarır. Tapana qədər kim bilir, daha hansı məşhura bənzədiləcəklər? Dahi sənətkar, Müslüm, maqama.